Çöreğe
Deyirəm nə qədər insan tələf oldu, nə qədər ata-ananın şahlarına, şahları ata-anasından elə. Elə oldu. Yaz, qısır nə idi? Nə idi ki, sən yetim yox? Mən burada qaldım. Mən kəndimizi getdim. Yox, kızım, sən mən özüm dağılacaq. Thank you.
Thank you.
Bak, bak şunu görürsen! Anam, vurma! Vurma anamı!
Thank you.
Sen onu işten özürsün de. Bu kalsın ne olur? Abi yiyecek olmaz. Üstte böyle bir kaplarından bulmuyor.